Süd turşusu məhsullarını dedim həyatdır. Südün özünü normalda yeni olmuş uşaqlara və heyvanlar da yeni doğulmuş balalarına verirlər. Yeganə dünyada sonra südü içən insandır. Başqa heç bir canlı içmir. İnsanın da süd verdiyi pişikdir. Yaponlar da tapır ki, süd içən pişiyin ömrü süd içməyənə baxanda 2 dəfə qısadır. Və insanlarda da neynir süd? Az miqdar içən kimi mədə bağırsaq kleyləyir, yapışqanlayır və ayaq ishal əmələ gəlir, ayaq işləmə əmələ gəlir. Ona görə qəbz adamlara süd verilir ki, ayağı açılsın. Qara pencəyin üstünə tulla birazcıq süd axıt, sonra bıçaqla təmizlə bilməyəcəksən. Elə bir dəhşətli yapışqan yaradır. Bunu açır, alırsan, baxırsan üzündə sarı nələrsə var. Elə bilirlər ki, bu yağdır, südün yağıdır. Xeyr. Siz onun qaymağını pişirəndə görürsünüz ki, bu nədir. O yağ yoxdur orada qaymaq. Və onun tamı tamam başqa bir şeydir. Alıb gətirir qatığı, açır ki, yesinlər. Biraz keçən kimi bankadakı qatın hamısı olur su. Tanımadığın adamın qatını alma. Yaxşı süd varsa özün çal.